göyəri bu hissəsi. Evladım autizmdə qüsurludur. 3 ildə hal-hazırda bu bərpa mərkəzinə gəlir. Mənim əlimdə kadrlar var. Yəni videolar var, çəkilişlər var. Burada biz dediyimiz şeylər, yəni ki belə dəfələrlə deyirik, dedilər ki bizə deyirlər ki belə bir şey ola bilməz. Yəni biz o travma aldığı vaxtlar, hər şey olduğu vaxtlar deyirlər ki maşında ola bilər qüsurlar, amma maşında olmur. Dişdə iz də var idi. Yəni boynun arxasında travma da var idi. Yəni biz bunu dəfələrlə deyirik, bizə yəni ki məhəl qoymur. Bədənində çox xəsarətlər olur. Biz elə bilirdik, onlar dediyinə görə yıxılıb, yəni uşaq vurub nə belə. Amma indi görürük ki, yox, bu uşaq vurmaq deyilmiş, uşaq yıxılmaq deyilmiş. Bunları ancaq onlar eləyə bilər. Qolağının arxası gömgöy olurdu, qolağın özü qançır olurdu, nə bilim, ayağında cürbəcür ləkər olurdu. Axır günlərdə elə vaxt şey, nə boydana şıram kimi var idi. Soruşduq, deyək, bu iki gündə olub, deyirəm, iki gündə olub, nədən olub, onu deyin də bizə. Onu da demirdilər. Nənə kimi şoka düşdüm. Elə mən indi də sizinlə danışanda əsəb keçirdirəm alca. Necə siz elə səbir eləyin ki, sənin uşağını vermisən, əmanət vermisən, əmanəti o günə qoyurlar. Nətər olar? Necə olar? Pis, çox pis. Biz neçə gündür yata bilmirik. Ancaq otururuq, danışırıq. Bu anormal adamlar kimi ancaq bunu müzakirə eləyirik.